olsun dəyərli izləyicilərimiz. Yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi artıq efirdədir. Mən bilirəm və bunu hər dəfə deyirəm ki, hər verilişin izləyiciləri olduğu kimi elə qonağım var verilişinin də dəyərli izləyicilər var. Hər birini bir daha salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Elə axşamınız hər zaman xeyirli, uğurlu, gününüz ümumiyyətlə uğurlu keçsin. Və bugün bir-birindən dəyərli qonaqlarım var. Və mənim çox sevdiyim və hər zaman dəyər verdiyim ansambl bugün bizi müşahidə edəcək. Elə Yaşar instrumental ansamblına xoş gəlmişsiniz deyirəm. Elə bədii rəhbəri İlkin Yaşaroğlunu da salamlayıram. Hər birinizi bir daha birazdan İlkin yəqin ki təqdim edəcək. Və bizim qonaqlarımız da var ki, çox ürəyincə olan qonaqlarımız var. Hər biri ilə çox gözəl, səmimi münasibətlərimiz var. Və qeyd edim ki, bugünkü verilişimizdə də viktorinamız keçiriləcək, suallar veriləcək. Suallarımızın cavabını tapan, təbii ki, mənim qonaqlarımdan biri Embavud və Madera mağazalar şəbəkəsinin Salyan filialından elə 50 manat qazanacaqlar. Və sualımızı birazdan xatırladacağım, dəyərli izləyicilərim və veriliş boyu siz mənə SMS-lər yazırsınız. Hər birinizə dərin təşəkkürümü bildirirəm. Azərbaycanda, Azərbaycandan kənarda yaşayan Azərbaycanlılarımızı bir daha salamlayıram və hər birinizin SMS-ini bacardığımız qədər oxuyuruq, cavablandırırıq, cavablandıra bilmədiklərimizdən də efir vasitəsilə üzr istəyirik. Çünki siz çoxsuz, biz bir nəfərik və bu SMS-i axıra qədər oxuya bilmirik. 20 min, 30 min, 31 min SMS-lər gəlir. Hər birinə dərin təşəkkürümüzü bildiririk və sponsorlarımıza dərin təşəkkürümü bildirirəm. Salyanda yerləşən Embavud və Madera mağazalar şəbəkəsinin Salyan filialına. Və keçək qonaqlarımızın təqdimatına. Dəyərli izləyicilərimiz, artıq istəyirəm ki, qonaqlarımı sizə təqdim edim. Təqdimatdan sonra öz sualımı verim və keçək nəğməli qonaqlarımızın gözəl ifalarına. Və bugün elə demək olar ki, bir-birimizin zövqünə uyğun mahnılar sizlər üçün ifa olunacaq. Çünki əvvəldən məsləhətləşdik ki, elə bugün gözəl bir dinamik verilişimiz keçsin. Elə gözəl bu yaz günlərində gözəl mahnılarla sizlərin hər birinizin evinə bir gözəllik bəxş edək. Bugünkü qonağım hər zaman gözəlliyi ilə, hər zaman şarmı ilə, mahnıları ilə, gözəl seçimləri ilə hər kəsin sevimlisi, bizim sevimimiz, Dünya televiziyasında verilişlərimizdə dəfələrlə qonaq olan Şadi xanım. Axşamınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar. Hamını salamlayıram. Narınc xanım, sizi salamlayıram. Bir-birindən dəyərli qonaqlarımızı, musiqiçilərimizi salamlayıram və sizin yeni verilişinizə uğurlar arzulayıram. Uzun ömürlü olsun. Bundan gözəl verilişlər çəkəsiz. Biz də orada iştirak eləyək. Və mənim digər qonağım. Elə bir xanımdır ki, həqiqətən də çox pozitiv bir xanımdır. Elə mən ümidə ilə hər dəfə Dünya televiziyasında klipləri, verilişlərdə qonaq kimi hər dəfə gəlir. Amma ümidə ilə mənim sevimli həmkarım Samir Tamsəmminin, Samir Bayramlının nəğməli Dünya verilişində tanış olduq. Çox gözəl, pozitiv bir xanımdır və mənim digər verilişlərimdə də yer alıb, mahnıları ilə də hər dəfə seçilir, sevilir. Elə gözəl mahnılar var ki, insan yerində artıq dayana bilmir. Mütləq ümidə hər hansı bir mahnını ifa edəndə elə rəqs etmək istəyirsən. Bu xanım belə çılğın xanımdır da, deyən, gülən, hər dəfə şən mahnıları ilə elə hər kəsi sevindirən bir xanımdır. Gözəl də səsi var, performansı var. Hər dəfədə gözəl geyimləri ilə, fərqli geyimləri ilə, fərqli performansı ilə hər dəfə bizləri sevindirir və təbii ki, təəccübləndirir. Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Çox sağ olun, Narınc xanım. Məni bu gözəl verilişinizdə dəvət etdiniz. Qonaqlarımızı salamlayıram, musiqiçilərimizi salamlayıram. Dünya TV-nin bütün əməkdaşlarına salamlayıram. Çox sağ olun, bizi bu gözəl verilişinizdə dəvət etdiniz. Ümidə, təşəkkür edirəm sənə. Və mənim digər bir qonağım var ki, bax, burada yer alan bütün qonaqlardan İlk öncə mən elə Sərkarı tanımışam, Şəmkirlini. Bir qonşu kanallarında hardasa 3 il olar. 3 il olar Sərkar? 4-cü ildə. 4-cü ildə bir qonşu kanallarda biz bir yerdə qonaq idik və doğrudan da o qədər gözəl performans sərgilədi.
o qədər gözəl ifa etdi. Azərbaycanımızın tarixinə şahid olan saz alətinin gözəl ifaçısıdır. Gözəl müasir mahnılar, filmlərdən demək olar ki, gözəl mahnılar seçir. Hər zaman yaddaşlarda elə Qurtlar Vadisi ilə qalmışdı Sərgar. Elə həmən verilişdə mən Sərgarın çıxışını görəndən sonra doğrudan valih oldum. Tək mən deyil, çox reytingli bir veriliş olmuşdu. Mənə o qədər zənglər, SMS-lər elə gəlmişdi. Həmən gündən elə mən onun doğrudan da bax bu gözəl talantına görə elə o mənim yadımda qalıb. Sərkar çox gözəl bir ifaçıdır, çox gözəl performans sərgiləyir. Həqiqətən də o qədər üzərində çalışan bir gəncdir ki, həm tələbədir, həm də öz sənətinə doğrudan da çox qiymət verir və mən deyirəm ki, Elxan Şirinov bizim dəyərli müəllimimiz, dəyərli müğənnimiz hər zaman deyir ki, Narınc, heç bir zaman dayanma, yalnız özün irəli get. Çünki özün qədər insanı heç kim irəli apara bilməz. Ona görə də mən də Sərgərə deyirəm ki, sən irəli ged mütləq şəkildə, sənin getdiyin yolun sonunda mütləq gözəl bir işıqlı günlər var və sən çox tanınmış, çox tanınmış, dünya səviyyəli mən elə gəlir ki, inşallah instrumentalist olacaqsan və xoş gəlmisən. Narınc xanım, çox təşəkkür edirəm bu dəyərli sözlərin üçün. Allah baş edirəm qarşınızda. Mən də bütün bizi izləyən dəyərli tamaşaçılarımı salamlayıram. Dünya televiziyası rəhbərliyinə minnətdarlığımı bildirəm dəvətiniz üçün. Siz gənclər hər zaman yad edirsiniz, onlara dəstək olursunuz. Bunun özü böyük bir şərəfli işdir. Mən sizlərə salamlayıram qonaqlarımızı. Xoş gördük İlham müəllim sizləri, dəyərli ansamblımızı. Valla həyatda nə qədər sizə deyiləsə gözəl sözlər var, hamısı sizlər üçün olsun. Dəyərli qonaqlarımdan biri, doğrudan da çox gözəl səsə malik olan, hər zaman səsi ilə hər kəsi təəccübləndirən, gözəl mahnılarıyla, dünya televiziyasında yayımlanan, klipi ilə hər kəsin yaddaşında qalan və bütün rayonlardan, İlham mənim verilişimdə olanda o qədər SMS-lər gəlir ki, İlham Xansuyenoğludur, həqiqətən də çox dəyər verdiyimiz bir qonağımızdır. Demək olar ki, siz mənim verilişimdə bu insanı çox görürsünüz və elə mən hər dəfə də qürur duyuram mənim verilişimdə olmağına görə İlhamın və İlham, xoş gəlmisən. Çox sağ olun Narınc xanım. Biz demək olar ki, Dürdane xanımla biz qonaq deyilik də, ev yəstərik. Həmişə də bu efirdə oluruq sizin efirinizdə. Mən televiziya tamaşaçılarını salamlayıram, bütün Azərbaycanımızı salamlayıram və burada əyləşən qonaqları salamlayıram. Bir-birindən dəyərli sənətkarları, Sərkar qardaşım başda olmaq şərti ilə Dürdane xanım, Mələş xanım, Şadi xanım, həmişə bax belə gözəl efirlərdə olasınız inşallah. Narınc xanımdakı bir dənə aparızdır da. Narınc xanım, sizlərə təşəkkür edirik bir daha ki, bizi öz verilişinizə dəvət edildiyinə görə və bizi həmişə də qonaq yox, ev sahibi elədiyinizə görə. Təşəkkür. Mənim verilişimin adı Qonağım vardı, amma İlhamla Dürdane artıq mənim qonağım deyil, elə ev yiyələrdir və digər qonağım mənə çox yaxın olan, demək olar ki, mən o fərqi yoxdur. Mən o insanı, doğrudan da insan həyatda elə olmalıdır ki, biraz xarakterli olmalıdır. Yəni, ya hə, ya yox olmalıdır. Bu da mənim xarakterimdə budur ki, ya mən bir insanı çox istəyirəm, ya da heç istəmirəm. Elə mənim çox istədiyim insanlardan, öz üzərində, özünə hörmət qoyan xanımlardan, biri də elə Dürdane xanımdır. O qədər gözəl xanım, gözəl anam, gözəl səsi var, özünə məxsus məlahətli səsi var və bir də əsas odur ki, çox məsuliyyətlidir işinin üzərində. O qədər məsuliyyətli bir xanımdır və onun ailəsi də mənim elə ailəmdir. Çox yaxın bir ailə bağlarımız var. Mən təşəkkür edirəm. Xoş gəlmisən Dürdane. Çox sağ olun Narınc xanım. Bəli, yeriyi, ona görə Narınc xanım mənim xətrimi çox istəyir. O bilir ki, bizim ailəmiz də onun xətrini çox istəyirlər. Necə onu verilişinə çox gözəl baxırlar, həsrətlə baxırlar, gözləyirlər. Hər həftənin 5-ci günü Narınc xanımın verilişi efirə gedəcək. Çox sağ ol, təşəkkür edirəm bir daha bizi bu verilişə dəvət etdiyin üçün. İlham qardaşımız demişkən, biz artıq bu verilişdə qonaq deyilik, ev yiyəsi kimi sayılırıq. Çox sağ ol, bizə bu səmimiyyəti göstərdiyinə görə təşəkkür edirəm bir daha sizə. Artıq mən qonaqlarımı salamladım. Onlar da öz ürək sözlərini dəyərli izləyicilərimizə dedim və mən artıq istəyirəm ki, sualımı səsləndirim. Görək, müğənnilərimiz tapa biləcəkmi? Sualımız belədir. Azərbaycanda çox sevilən film tamaşa var ki, sən həmişə mənimləsən.
Məhz o film tamaşa neçənci ildə çəkilib? İlyas Əfəndiyevin piyesidir, bildiyiniz kimi. Azərbaycanımızın məşhur aktyoru, xalq artisti, çox sevimlimiz Rasim Balayevin baş rol aldığı, Məlahət Abbasovanın ilk dəfə rol aldığı Sən həmişə mənimləsən film tamaşasında bildiyiniz kimi qısa məlumat verim. Xanım təbii ki, atası dünyasını dəyişir. Ögey atasının və anasının təsiri altından evdən çıxır və işlədiyi, yəni çalışdığı Həsənzadə adlı direktoruna vurulur və qarşılıqsız bir məhəbbət yaşayır. Sən həmişə mənimləsən tamaşası neçənci ildə çəkilib. Sualın cavabını tapan müğənnimiz 50 manat M Babud və Madira mağazalar şəbəkəsinin Salyan filialından hədiyyə qazanacaq. Artıq sualımızı səsləndirdik, cavabınızı gözləyirik və mən istərdim ki, İlhamı dəvət edim. Çox çətindir, deyim. Təxmini demək olar da. Bəli, buyurun. 1982-ci il. 1982-ci il çox təəssüf ki, deyil. Artıq İlham bildiyiniz kimi sualımızın cavabını tapmadı. İlhamın fikrincə bu film tamaşa 1982-ci ildə çəkilib, amma bu yanlış cavabdır. İlham, eybi yox, neyniyək? Sən artıq məğlub oldun, amma... Neçənci dəfədir tapa bilməmişəm ki? Neçənci dəfədir doğrudan da İlham tapa bilmir. Tapmışdım Şəmşirdə. Nəyin cavabı idi o? Nəyin cavabı idi? Pulu tapa bilmədim. Sadəcə siz pulu tapa bilmədiniz. Bəli. Mən istərdim ki, artıq İlham o gözəl bir ifalarına keçsin və bizim dəyərli digər iştirakçılarımız da sualın cavabını düşünsünlər.
baxışların, dumaldığımız şəndimi, eyləmə qarqışların, əydi mənim qəddimi, yar əydi mənim qəddimi. O qəmgin baxışların, dumaldığımız şəndimi, eyləmə qarqışların, əydi mənim qəddimi, yar əydi mənim qəddimi. O qəmgin baxışların, dumaldığımız şəndimi, eyləmə qarqışların, əydi mənim qəddimi, yar əydi mənim qəddimi. İlham, çox sağ ol. Çox gözəl bir mahnıdır. Bu təbii ki, biz bu mahnını öncədən bəli seçmişdik. Mən bunu keçən verilişlərimdə də demişəm və istərdim ki, artıq bir az da olsa klip haqqında sizlərə məlumat verək. Dəyərli klipmakerlərimiz, elə Rafa buradan salamlarımızı göndəririk. Həyatdır da, Rafdır. Ateşə salamlarımızı göndəririk. Doğrudan da klipin çəkilişində çox böyük əməkləri oldu. Samir Abbasova dərin təşəkkürümüzü bildiririk. Mikaila salamlarımızı bildiririk, təşəkkürümüzü bildiririk. Bir də əziz tamaşaçılar, Narınc xanım bizim klipimizdə də ümumiyyətlə bu efir barəsində bu mahnı var ki, bu indi oxuduğum mahnı. Bunu şəxsən Narınc xanım özü təkid edib ki, mən bu mahnını təzədən aranjman elətdirmişəm. Narınc xanım, sizlərə təşəkkür edirəm ki, mənə bax belə gözəl köməklərinizə görə. Minnətdaram sizə. Ona da təşəkkür edək. Hə, Sarvan əmoğlu idi, ona da təşəkkür edirəm. Və sizə çox böyük minnətdaram öz adımdan və ailəmiz adından, atamın adından, anamın adından ki, siz çox həqiqi böyük dəstək olubsunuz mənə. Bu efirlərə son zamanlar çox çıxdığıma görə, bu klipə görə, bu mahnıya görə mən sizə böyük minnətlər və təşəkkürümü bildirirəm. Borcumuzdur həqiqətən də. Sən çox gözəl bir sənətçisən və klipdə elə bu Qızılqaya restoranında böyük bizə dəstək oldu. Bəxtiyar müəllimələrin təşəkkürümüzü bildiririk. Həqiqətən də ssenari müəllifi mən olsam da istər-istəməz biz bir qrup halında işləməliyik ki, gözəl bir iş meydana çıxaraq və o qədər pərdə arxası bizim hadisələrimiz oldu ki, hansı ki, həqiqətən də çox maraqlıdır və bir şey deyim ki, Narınc xanım, İlkin qardaşımızı salam edirəm, mənim dəyərli dostumdur İlkin. İlkinlə də biz çox işbirliyimiz olub, toylarda bir yerdə olmuşuq, İxtiyar müəllimlə, dəyərli sənətkarımızla. Və İlkin deyir ki, o klipi kim çəkib, nə tərs çəkib, dedim ki, Narınc xanımdan soruşum, mən bilmirəm. Mən oxuyanlara özümü tutub deyirəm ki, Narınc xanım çox gözəl senaristi həm də, həm aparıcıdır, həm də o klipin ərsəyə gəlməndə bu kişinin qızı olub, böyük rol olub. Ümumiyyətlə, hər zaman Sərkər qardaşım dediyi kimi, Narınc xanım dəstək olub. Kim irəli getmək istəyibsə bu efir məkanında, onu məsələn Dürdanə xanıma sırf Narınc xanım dəstəkdir. Çünki həm də yerlidirlər də, bunlar yerlidirlər. Birləşiblər. Bir də mən demək istəyirəm ki, doğrudan da hər dəfə bizim dəyərli dostumuz Vasif Əzimovun biz klip təqdimatında da olanda bizim təbii ki, Dürdanə xanım da mənlə getmişdi. Bütün xalq və əməkdar artistlərimiz, dəyərli sənətçilərimiz hər biri oradaydı. Amma təqdimatda media işçisi olaraq demək olar ki, biz yer almışdıq və mən dedim ki, axır ki, elə bir klip gəldi bizim təqdimatımıza verildi ki, biz orada sonu gözləyirik. Görək sonda nə olacaq? Qısa metrajlı film kimi daha kliplərimiz çəkilsə daha maraqlı olar. Dəyərli müğənnilərimiz, dəyərli sənətçilərimiz. Bildiyiniz kimi biz ümumiyyətlə əcnəbi ölkələrdən, xarici ölkələrimizdən, qardaş Türkiyəmizdən hər dəfə verilişlərimizin formatını, nə bilim, elə istəyirik ki, onlar bacardığını biz də edək. Biz də daha çox izləyicilərimizə daha çox reytingli bir verilişlər sunaq. Amma bildiyiniz kimi tanıdığımız İbrahim Tatlıses, Türkiyənin çox gözəl tanınmış, demək olar ki, Türkiyənin gözüdür də, imperatorudur. İbrahim Tatlıses, Özcan Dəniz, Əmrah, nə bilim, Mahsum Qırmızıgül, hansını desək, hər birinin klipləri sırf qısa metrajlı film kimidir və biz uşaqlığımızdan daha indiyə qədər elə o kliplərə baxanda sona qədər gözləyirik, görək axırda nə olacaq. Amma çox təəssüf ki, bu günümüzdə kliplər dedikdə elə müəyyən roliklər, nə bilim, müəyyən
mahnının sözlərinə uyğun olmayan kliplər və mənim çox yaxın bir rəfiqəm var ki, onun klipi çəkildi və tanıdığımız bir məşhur adamın, xanımın klipi çəkiləndə Dinarınç xanım, xahiş edirəm, təqdimatdaydıq biz, dəyərlimiz Vahid Əziz oradaydı, Faiq Ağayev xalq artisti və bizim fikrimizi soruşanda doğrudan da mən qaldım, yəni o qədər maraqlı, o qədər pul xərclənmişdi ki, demək olar bütün tarixi geyimlər, tarixi aksesuarlar, küçələr, hər biri bunlar hamısı səhnələşdirilmişdi, amma sujet xətti düz deyildi. Mahnının sözləri belə idi, səhv eləmirəmsə, daha səni sevməyəcəyəm, səni bağışlamayacağım, amma sonda oğlan neynəmişdi? Oğlan sadəcə əskər getmişdi. Əskər gedən bir oğlanı daha sevməyəcəyəm, səni bağışlamayacağım, bu olmaz. Yəni filmin mahnının sözlərinə uyğun artıq bir senarilər qurmalıyıq və tamaşaçılarımızı cəlb etməliyik. Biraz həyatlarına maraq yaratmalıyıq. Məncə bu hər birimizin, hər bir sənətçinin borcudur. Və mən elə buradakı qonaqlarım hər biri yaradıcı insandır. İlham, klipimiz haqqında sənə həqiqətən də uğurlu, xeyirli olsun. İnşallah digər işlərimiz daha da yüksək, daha da indi inşallah qarşıda təbii ki, Dürdanə xanımın klipini çəkəcəyik inşallah. Ümidvaram ki, hər birinizin xoşuna gələcək. Mən istərdim ki, Şadi xanım gəlsin. Gəlsin Şadi xanım, gözəllər gözəlimiz. Şadi, tapa bilmirsən cavabını? Sözün açığı tapa bilməmişəm, amma təxmini fikirləşirəm ki, yəni məntiqlə fikirləşirəm ki, 1980-ci illərdə ola bilər. Yəni 1980-ci il. Şadi xanım, 1980-ci ildə ola bilər, amma elə deyil. Elə deyil. Çox təəssüf edirəm, elə deyil, amma mən sənə həyatda təbii ki, qazanmağı arzu edirəm. Belə oyunlarda məğlub olsan da olar. Və sənin bir mahnın var, mən çox sevirəm o mahnını. Adı nə idi mahnının? Hansı mahnı? Sözlər Vahid Əzizin, musiqisi Arif Səlimovun. Yandırır, elə yandırır. Vahid Əzizi öpürəm, bağrıma basıram. Hər dəfə diqqətindəyəm. Demək yeni ildir. Ay, mənim telefonum zəng çalanda gördüm Vahid müəllim. Dedim, Vahid müəllim, üzürlü say, mən zəng etməlidir, mən əvvəldən centilment olmuşam, narahat olma. Çox gözəl bir insandır, həqiqətən də çox pozitiv bir insandır. Çox gözəl şairimizdir, çox gözəl şeirləri var. Mən can sağlığı arzu edirəm və istərdim ki, həm mahnı ifa edəsən. Baş üstə təbii ki, ifa eləyəcəm, həm sizə görə, həm də tamaşaçılarımız üçün. Mən də Vahid Əzizə can sağlığı arzuluyuram buradan efir vasitəsilə. Çox gözəl insandır həqiqətən də. Yəni, bütün gənclərə təmənnasız dəstək olur, həqiqətən. Var canımda sönmedi, yandırır.
Salyan şəhərində yerləşən Embavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interyerini Embavud və Madeira'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Hələ mübariz. Sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Salyanda bu məkana girməmiş, getmək özü günah. Çünki bu cür gözəlliyi, bu cür mebeli, keyfiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Var olsunlar. Ünvan: Salyan şəhər, Bakı Astara şosesi, 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050 320 69 99 055 202 42 81 055 202 12 41. Neftçala şəhərində yerləşən Şarm Gözəllik Salonunda Şafa məktəbinin davamçısı stilist Dilarə xanım öz bacarığını bizimlə paylaşdı. Şarm Gözəllik Salonunda saç düzümü, makiyaj, kosmetoloji xidmətlər, gəlinlik paltarlarının kirayəsi, maşınların bəzədilməsi sizlərin zövqünüzü oxşayacaq. Əgər siz də xoşbəxt gününüzdə daha gözəl görünmək istəyirsinizsə, Şarm Gözəllik Salonunda stilist Dilarə xanıma müraciət edin. Ünvan: Neftçala şəhəri, Məhəmməd Əsədov küçəsi. Çox sağ ol Şadi, çox gözəl bir ifadə ilə mən bunu birinci dəfə verilişimdə Şadi səsləndirəndə də rəqs etmişdim, indi də böyük məmnuniyyətlə rəqs etdim və mən onu da bilirəm ki, hər kəs yerində rəqs etdi. Çox gözəl mahnıdır, Vahid Əzizin sözlərinə yazılmış, musiqisi Arif Səlimovun olan gözəl ritmik bir, dinamik bir mahnı. Təşəkkür edirəm və Sərçər səni dəvət edirəm. Gəl, bax bu cür gözəl estradlı bir mahnının arxasıca gözəl bir saz havası. Bir daha xoş gəlmişsən. Xoş gördük Nazıq xanım. Bir daha təşəkkür edirəm sizlərə dəvətiniz üçün. Doğrudan çox səmimi bir ab-hava var. Sizlərə təşəkkürümü bildirirəm. Çox xoş oldu ərbinizdən burada olmaq. Musiqiçi qardaşlara minnətdaram. Pərviz, çox sağ ol, sən də Şəmkidən burada təşrif buyursan, minnətdaram. Oynaq papirləriniz gəlsin də istəyirəm. Sualımızın cavabını tapmısan? Nazıq xanım, mən 93-dən üzü bu tərəf olduğuma görə o tərəfdən xəbərdar deyiləm.
Abşerondan özəl bahar hədiyyəsi, 20% ilkin ödəniş, 60 aya kimi ödəmə imkanı ilə Sumqayıtda tam təmirli, çıxarışlı, dəniz mənzərəli mənzil sahibi olun. Təmirdə İtaliya, İspaniya, Almaniya istehsalı materiallardan istifadə olunur. Təmirə bütün hamam aksesuarları da daxildir. Ətraflı 018 64 2 0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Mənzillər çıxarışla təmin olunur. Kilon almışsa yaşam seni, salla gitsin, kilolar bitsin, salla gitsin, kilolar bitsin. En güzeli ise yaşam seni, salla gitsin, Bioforti. Biopower 9 xüsusi tərkibə əsaslı. Sərkər Şəmkirli, çox gözəl ifa, möhtəşəm ifa, həqiqətən də söz ola bilməz. Mən şəxsən öz payıma çox bəyənirəm də, nə deyim? Mən bilirəm, mənim yaxınım, ətrafım, biz onunla bir neçə verilişlərdə olmuşuq. Həqiqətən də çox reytingli bir instrumentalistdir və mən səni çox-çox yüksəklərdə görmək istəyirəm. İnşallah bu da olacaq. Əsas odur ki, sənətim var, kimliyin var, xarakterli bir insansan və gəl Ümidə, gözəllər gözəli, Ümidə Mələk. Dünya televiziyasının gözəli. Ümidə, sualımızın cavabını tapmısan? Düşündüm 1978. Belə düşündüm yəni. Düşündü, Ümidə Mələk xanım düşünüb 1978. Çox təəssüf edirəm, səhvdir. Çox təəssüf edirəm, səhvdir. Amma artıq əminəm ki, tamaşaçılarımız hər biri internetə girib, artıq bilən bilir, bilməyən də internetdən tapıb, deyir, Narıncı, mən bilirəm 50 manatı göndər bizim ünvana. Amma çox təəssüf ki, yalnız verilişdə olan müğənnilər arasında keçirilir. Bəlkə instrumentalistlərimiz bilir, bilən var aranızda. Bəli? 87. 87-ci il. Bəli, düzdür. Alqışlar. Həqiqətən də 1987-ci ildə bax elə sən həmişə mənimləsən film tamaşası elə efirlərdə yayımlanıb, çəkilib və biz sonda 2 qutu gətirəcəyik və birinin içərisində təbii ki pul var. Görək, tapa biləcəkmi? Əsas odur. Mən sizin mahnınızı səsləndirirəm, təbrik edirəm, siz qalib oldunuz. Səni sevmişəm, səslənəcək Natiq Şuşalı. Sözləri, musiqisi Mərcan Şahbuzlu. Show.
Çox gözəl bir ifa. Çox gözəl bir mahnı. Mən onu həqiqətən də çox bəyənirəm. Artıq Ümidə Mələyi hər kəs sevir. Onun mahnılarını, onun şəxsiyyətini, kimliyini hər kəs sevir və artıq Ümidə Mələk var. Bəli, var. Və mən istəyirəm ki, Dürdanə xanım gəlsin. Dürdanə xanım elə gözəl mahnılarından birini bizim üçün ifa etsin. Canlı olacaq yəqin. Bəli. Buyurun, dinləyin. Dəyərli izləyicilərimiz, dəyərli Dürdanə sevərlər.
çıxardı hər səhər Dağlar baxıb deyərdi cürgələr Taxtımızdan bir çıxardı hər səhər Dağlar baxıb deyərdi cürgələr İşqimizə olur həsəd çəkənlər İşqimizə olur həsəd çəkənlər Dəstə deyərlər sənsiz görənlər Dəstə deyərlər sənsiz görənlər Dinimi yarə, dinimi yandın pozdu getdi Əllərini əlində kilsilər üzdü Dinimi yarə, dinimi yandın pozdu getdi Əllərini əlində kilsilər üzdü Dinimi yarə, dinimi yandın pozdu getdi Əllərini əlində kilsilər üzdü Dinimi yarə, dinimi yandın pozdu getdi Əllərini əlində hirslə üzdü İlham, bizim üçün nə ifadə edəcəksən bugün? Narız xanım, mən istəyirəm ki, bax bu gözəl gündə bir ölməz sənətkarımız Məmməd Bağır Bağazadanın repertuarına müraciət eləyəm. Aha. Dünya haqqında kimlərə qaldı dünya? Dolub boşaldı dünya. Bax bu gözəl mahnını. Çox gözəl, möhtəşəm. Buyurun, dinləyək, dəyərli izləyicilərimiz. Zəhər qatdın sən aşıma Acımadın göz yaşıma Zəhər qatdın sən aşıma Acımadın göz yaşıma Nələr gətirdin başıma da xayr Neçə yerdən vurdun mənim Dara çəkib soyudun mənim Gör nə günə qoyundun mənim Gör nə günə qoydun məni Baxay dünya Baxay dünya Baxay dünya Değreğin taş olubdur Göz yaşımdan derya dolu Şir Türkiye mehtaç olup Bakay dünya Vallah başım benalıdır Vallah başım benalıdır Ömrüm günün yaralıdır Metrem kimi Metlef kimi yaralıdır Bakay dünyam Bakay dünyam Aman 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 Kimlere kaldı dünya Dolup boşaldı dünya Kimlere kaldı dünya Dolup boşaldı dünya Olmadı senin açan Olmadı senin açan Zehirli kaldı dünya Olmadı senin açan Olmadı senin açan Zehirli kaldı dünya
Zehirli kayandı dünyam, zehirli kaldı dünyam, aman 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 aman, vedan aman. Mən Ümidə xanımı dəvət edirəm. İstəyirəm Ümidə xanım yenə gəlsin o İlhamın gözəl bir ifasından sonra. Bir alqış istəyirəm İlhamın ifasına. Həqiqətən də çox gözəl ifa idi və Ümidə, mən bilirəm ki, artıq sən tələsirsən. Bildiyinizə görə deyir, hər aşiqin öz devranı var. Artıq Ümidənin də toylar demək olar ki, haçan zəng edirik, maşallah toydadır. Çünki həqiqətən də çox gözəl mahnılar var. Yəqin xalqımız tərəfindən artıq sevilir və elə bugün də bir el şənliyinə gedəcək. Mən onun üçün də elə istərdim ki, Ümidə mahnılarından birini bizim üçün ifa etsin və elə getsin o toy məclisinə. Burada Dürdanə xanımın da bugün toyu vardı, amma mən ona hələ icazə vermirəm, qoymuram getsin. Mənimlə gedəcək inşallah. Və buyur Ümidə, buyur o gözəl mahnılarından birini ifa et. Yeni bir mahnı oxuyacağım, Yar olub. Sözləri musiqisi Sevinç Mansurova, aranjman İsmail Əlizadə. İndidən öz adımdan tamaşaçılara minnətdarlığımı çox sağ olma bildirirəm. Mahnımız gəlir. Dünya yaramam gündən sevgi ola yaranıb. Mən səni görən gündən həyat mənə
şəhərində yerləşən Embavod Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interyerini Embavod və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavod Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ Mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay Mübariz. Səlyanda bu məkana girməmiş, getmək özü günah. Çünki bu cür gözəlliyi, bu cür mebeli, keyfiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavod və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050 320 69 99 055 202 42 81 055 202 12 41. Neftçala şəhərində yerləşən Şarm Gözəllik Salonunda Şafa məktəbinin davamçısı stilist Dilarə xanım öz bacarığını bizimlə paylaşdı. Şarm Gözəllik Salonunda saç düzümü, makiyaj, kosmetoloji xidmətlər, gəlinlik paltarlarının kirayəsi, maşınların bəzədilməsi sizlərin zövqünüzü oxşayacaq. Əgər siz də xoşbəxt gününüzdə daha gözəl görünmək istəyirsinizsə, Şarm Gözəllik Salonunda stilist Dilarə xanıma müraciət edin. Ünvan, Neftçala şəhəri, Məhəmməd Əsədov küçəsi. Kristal Abşerondan özəl bahar hədiyyəsi, 20% ilkin ödəniş, 60 aya kimi ödəmə imkanı ilə Sumqayıtda tam təmirli, çıxarışlı, dəniz mənzərəli mənzil sahibi olun. Təmirdə İtaliya, İspaniya, Almaniya istehsalı materiallardan istifadə olunur. Təmirə bütün hamam aksesuarları da daxildir. Ətraflı 018 64 2 0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Mənzillər çıxarışla təmin olunur. Ümidə xanımı, gözəllər gözəlimizi artıq yola saldıq və çox gözəl xatirə fotoları da çəkdirdik artıq ansamblimizdə Yaşar instrumental ansambl növlərin təşəkkürümü bildirirəm və istərdim ki, Sərkər gəl. Elə mən istərdim ki, artıq Sərkər sevərlər, əgər el şənliklərində, hər hansı bir tədbirinizdə elə istəyirsiniz ki, bax bu gəncimizi görəsiniz, dəstək olmaq istəyirsinizsə, həqiqətən də çox istedadlı bir gəncdir və istərdim ki, əlaqə nömrəsini biz deyək və elə qələmlərinizi artıq alın siz əllərinizə və biz deyək, siz də yazın. 051 736 57 57 051 736 57 57. Buyurun, zəng edin.
Sərkərin o gözəl ifasına bir alqış istəyirəm. Həqiqətən də yoxdur da. Mən deyərəm ki, bunun deyirəm, arxasında da dururam. Bu gənci dünya səviyyəsində hər kəs tanımalıdır. Bütün Azərbaycanlılarımız, hər kəs bax dəstəyi olmalıdır ki, həqiqətən də belə gəncimiz var. Ola bilsin ki, hər hansı bir aləti gözəl ifa edə bilərsən, amma performans mütləq şərtdir. Və hər dəfə biz sərkərlərlə keçən il, bu il telefon danışıqlarımız olur. O qədər gözəl fikirləri var ki, o qədər yaradıcı bir gəncdir ki, həqiqətən mən ona yalnız uğur arzu edirəm. Uğurlar hər zaman səninlə olsun. Biz də əlimizdən gələn dəstəyi sənə edəcəyik ki, sən də bax belə gedəsən daha irəli. Hara gedər var, ora gedər. Mən arxada artıq hiss edirəm ki, 50 manata görə çox həyəcanlar keçirilir. Vəli, zəhmət olmasa bizim hədiyyə qutularımızı gətir. Hədiyyə qutularımızı gətir. Görək. Zəhmət olmasa gəlin. Gəlin. Görək. Bax, artıq sualımızın cavabını tapdınız. Dəyərli izləyicilərimiz, ola bilsin ki, verilişimizə sonradan qoşulan tamaşaçılarımız sualımızı bilmirdim. Sən həmişə mənimləsən film tamaşası. Dəyərli aktyorumuz xalq artisti Raysin Balayevin baş rolda çəkildiyi, Məlahət Abbasovanın ilk rolda çəkildiyi Sən həmişə mənimləsən. Film tamaşası neçənci ildə artıq çəkilib və 1987-ci il artıq tapdı bizim instrumentalistimiz və istərdim ki, hədiyyəsini də tapsın. Sizcə qara, qırmızı? Kim kömək eləyəsiniz? Yox, artıq kömək yoxdur da. Burada 2 variant var. Mən necə kömək eləyim? Dosta zəng. Nə bilim valla. Qara. Artıq qaranı, dəyərli izləyəcəm, istəyirəm baxasınız, mən də bilmirəm hansıdır, yadımdan çıxıb. Çox təəssüf edirəm, amma 50 manat bizim qırmızı qutudaydı. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, çox təəssüf olsun ki, artıq bizim verilişimizdə çox bu pulu tapmaq istəyən olub. İlham da sualın cavabını tapıb, bir çox sənətçilərimiz tapıb, amma hədiyyəni tapa bilməyiblər. Çox təəssüf olsun və mən istərdim ki, artıq Şadini dəvət edim. Gözəl bir ifa var sənin. Rövşən Əzizə buradan təşəkkürümüzü bildiririk. Rövşən Əziz hər zaman Şadiyə dəstəkdir. Və mən istərdim ki, onun sənə öyrətdiyi bir mahnı var ki, hansı ki, çox çalışırız o mahnının üzərində. Elə həm mahnı ifa edəsən bizim üçün. Eləyərəm. Xumar Qədimovanın, yəni ifasında səslənib o mahnı. Mən özüm Xumar Qədimovanı çox sevirəm. Yəni onun tərzini, onun belə o xanımlığını, yəni mən özümü oxşatmıram o xanıma, amma çox sevirəm o xanımı. Yəni çalışacağım biraz ona oxşadım. Az da olsa. Çalışacaqsınız. Mən fürsətdən istifadə edib bizim sevimlimiz, gözəl xanımımız Xumar Qədimovanı ilə 8 mart günü prezidentimizin təbii ki, əmri ilə əməkdar artist adı verilməsi münasibətilə efir vasitəsilə təbrik edək. Həqiqətən də çox dəyərli bir xanımdır. Dəyişik səsi var və bəzi sənətçilər var ki, mən maşında hardasa mahnılara qulaq asanda mahnıları çevirmirəm. Başdan əvvələ qədər. Albomda nə mahnı varsa qulaq asıram, onlardan da biri Xumar xanım Qədimovadır. Və mən sənə uğurlar arzu edirəm. Buyur, ifanı et. Buradan salamlar göndərə bilərəm. Mən salam göndərmək istəyirəm Qəbəliyə, yəni orada doğulmamışam, Bakıda doğulmuşam, anamın vətənidir Qəbələ, bir də Ucar Göyçay rayonuna salamlar göndərəm. Bu mahnını da oxuyuram sevib ayrılanlar üçün. Ettin mənə zülüm, geçmeyinlə sən ettin. Ettin mənə zülüm, heç zaman toxunmasın. Ay
Derdini çektim yaman, nazını çekmek çetin. Derdini çektim yaman, nazını çekmek çetin. Sensiz nece olacak sonu bu muhabbetin? Sensiz nece olacak sonu bu muhabbetin? Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüm yaşatır yat beni. Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüm yaşatır yat beni. Dönür durnalar gelir, sen ansı katardırsan. Dönür durnalar gelir, sen ansı katardırsan. Sen sevgiden ulan, şirin mahlılardasın. Sen sevgiden ulan, şirin rüyalardasın. Derdini çektim yaman, nazını çekmek çetin. Derdini çektim yaman, nazını çekmek çetin. Sensiz nece olacak sonu bu muhabbetin? Sensiz nece olacak sonu bu muhabbetin? Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüp yaşatır hayatım. Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüp yaşatır hayat beni. Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüm yaşatır hayatım. Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüm yaşatır hayat beni. Ya beni öldür kurtar ya da ki yaşat beni. Sen yoksan diye gülüm yaşatır hayat beni. Ya beni öldür kurtar ya da ki yaşat beni.
Salyan şəhərində yerləşən M-Bavud Madera mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interyerini M-Bavud və Maderanın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri M-Bavud Madera mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Salyanda bu məkana girməli, getmək özü günah. Günah. Bu cür gözəlliyi, bu cür mebeli, keyfiyyətli. Sağ olsun, Keyfiyyətli, bunu ərsəyə gətirən bizim qardaşlarımız, var olsunlar. Ünvan: Salyan şəhər, Bakı Astara şosesi, 131-ci kilometr. M-Bavud və Madera mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050 320 69 99 055 202 42 81 055 202 12 41. Neftçala şəhərində yerləşən Şarm Gözəllik Salonunda Şafa məktəbinin davamçısı stilist Dilarə xanım öz bacarığını bizimlə paylaşdı. Şarm Gözəllik Salonunda saç düzümü, makiyaj, kosmetoloji xidmətlər, gəlinlik paltarlarının kirayəsi, maşınların bəzədilməsi sizlərin zövqünüzü oxşayacaq. Əgər siz də xoşbəxt gününüzdə daha gözəl görünmək istəyirsinizsə, Şarm Gözəllik Salonunda stilist Dilarə xanıma müraciət edin. Ünvan: Neftçala şəhəri, Məhəmməd Əsədov küçəsi. Elçin, mən istəyirəm sən gələsən bura. Zəhmət olmasa gəl. Gəl bura. İlkin Yaşaroğlu çox dəyərli bir instrumentalist. Həqiqətən də demək olar ki, Canubun gözüdür də İlkin. İlkinin ifalarından yoxdur. Mən
atası Yaşar müəllimə çox böyük hörmətim var, anası Mehbarə xanıma. Bütün ailəsinə, İlkinin özünə də ki, xüsusi hörmətimiz var. Həqiqətində işini bilən insandır və elə ailəsi də o cümlədən. İlkin, bir daha xoş gəlmişsən, artıq verilişimizin sonuna yaxınlaşırıq. Çox sağ ol bizi gözəl müşahidə etdiyiniz üçün və istərdim ki, bir təqdimi desən. Tamaşaçılarımız da elə bax bu gözəl bizi müşahidə edən, bizim müğənnilərimizi müşahidə edən instrumentalistlərimizi tanısın. Buyur. Narız xanım, çox sağ olun. Siz bizim sevimlimizsiniz. Biz sizi çox sürüyük, gözəl aparıcısınız. Mən instrumentalistlərimizi təqdim eləmək istəyirəm. Gitarada Etibar qardaşımızdır. Allah canı sağ eləsin. Bizim sözümüzü yerə salmadı, gəldi bizi ilə iştirak elədi. Nağarada Tural qardaşımızdır. Allah onun canını sağ eləsin. Klarnetdə Rövşən qardaşımızdır. Qarmonda Azər qardaşımızdır. Bizə sağ olsun kömək elədi. Pərviz qardaşımız kömək elədi. Allah canını sağ eləsin. Klavişdə. Saçsalan qardaşımızın gözəl müşahidçisi. Allah sənin köməyin olsun. Sağ ol. Mən yenə də təşəkkürümü bildirirəm. Səs rejissorumuz Anar. Səs rejissorumuz Anar, bəli, bəyə təşəkkür edirəm. Çox sağ olun Anar bəy. Allah hamımızdan razı olsun. Bizdən də ki, yəqin ki, razı olarsınız. Əlbəttə İlkin, çox sağ ol, təşəkkür edirəm. Bir daha bütün hər birinizə ayrı-ayrılıqda dərin minnətdarlığımı bildirirəm və bugünün özəlliyi də odur ki, artıq viktorinamızda elə bugünkü sualımızın cavabını elə instrumentalistlərimizdən biri tapdı. Ola bilsin ki, hədiyyəmizi tapa bilmədi, amma əsas odur ki, sualın cavabını tapdı. Mən sənə dərin təşəkkürümü bildirirəm. Çox sağ ol İlkin, nə yaxşı ki varsınız. Buyurun, əyləşin. Hər birinizə ayrı-ayrılıqda dərin təşəkkürümüzü bildirirəm və mən istərdim ki, artıq elə Dürdanə xanımı dəvət edim. Gəlsin o gözəl ifalarından bizim üçün səsləndirsin. Ağlamışam
Sığındım eşkine bir pay görmedim. Sığındım eşkine bir pay görmedim. Dumanların salayım, senden salayım. Qaytar eşq havası çalan günləri. Qaytar eşq havası çalan günləri. Ədlimi başından alan günləri. Ömürdən saymıram qalan günləri. Ömürdən saymıram qalan günləri. Adına yandığım gündən savayım.
Gözəllik salonunda siz bütün gözəllik xidmətlərindən istifadə edə bilərsiniz. Dilarə xanımın gözəl əl işləri ilə gedirsiniz. Neftçalda yerləşən Şarm Gözəllik salonunda tanış olursunuz. Kosmetoloji xidmətlər, dırnaqların şılaq edilməsi, manikür, pedikür, botoks, dolğu, qızıl saf və sairə xidmətlər sizi elə harda gözləyir? Neftçalda yerləşən Şarm Gözəllik salonunda. Hətta burada azon aparatı ilə parafin, darvensal xidmətlər də sizləri gözləyir. Maşınların bəzədilməsi, gəlnik paltarlarının kirayəsində siz Dilarə xanımın Şarm Gözəllik salonundan əldə edə bilərsiniz. Hətta Dilarə xanım elə Şarm Gözəllik salonunda çox savadlı dərslər keçirir və təbii ki, bütün gözəlliklərin sirlərini sizə aşlayır, sonda da sizə sertifikatlar təqdim edir. Və elə siz də özəl və gözəl günlərinizdə gözəl görünmək istəyirsinizsə, gedin gözəl Dilarə xanımın, gözəllər gözəl Dilarə xanımın elə əl işindən bəhrələnin və... Kristal Abşerondan özəl bahar hədiyyəsi, 20% ilkin ödəniş, 60 aya kimi ödəmə imkanı ilə Sumqayıtda tam təmirli, çıxarışlı, dəniz mənzərəli mənzil sahibi olun. Təmirdə İtaliya, İspaniya, Almaniya istehsalı materiallardan istifadə olunur. Təmirə bütün hamam aksesuarları da daxildir. Ətraflı 018 64 2 0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Mənzillər çıxarışla təmin olunur. Dəyərli izləyicilərimiz, artıq sponsorlarımızın vaxtıdır. Dəyərli sponsorumuz Salyanda yerləşən Embaud və Madera mağazalar şəbəkəsidir. Embaud və Madera mağazalar şəbəkəsi elə sizlər üçün yataq, qonaq, yumuşaq, uşaq, mətbəx mebel dəstlərini sunur. Yəni istədiyiniz rəng, istədiyiniz formada əgər mebellər əldə etmək istəyirsinizsə, o zaman elə Salyanda yerləşən bax bu möhtəşəm binaya yaxınlaşırsınız. Deyirsiniz ki, elə mən sizin reklamınızı qonağım var verilişində gördüm, gəldim, həmin onu deyən şəxsə eksklüziv hədiyyə gözlənilir. Kredit şərtlərimiz çox asandır. Elə mağaza daxili həyata keçirilir. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Elə mağaza daxilində bütün işləmlər hamısı çox asan şəraitdə bir şəxsiyyət vərəqəsi ilə həyata keçirilir. Çatdırılma, quraşdırılma pulsuzdur. Əgər siz də evlərinizin interyerini dəyişmək istəyirsinizsə, nişanlı xanımlarımız evlərinizin gözəl bəzədilməsini istəyirsinizsə, o zaman elə Embaud və Madera mağaza şəbəkəsinin Salyan filialına yaxınlaşın və artıq zəng edin. Katalogdan seçin, bir də görəcəksiniz ki, qapılarınız döyüldü. Salyanda yerləşən Embaud və Madera mağazalar şəbəkəsindən istədiyiniz mebellər qapınıza qədər gəldi, çatdı. Mən Salyana və Salyana yaxın olan bütün rayonlarımıza tövsiyə edərdim ki, elə gəlsinlər, bax bu möhtəşəm binadan istədikləri mebelləri əldə etsinlər və hədiyyələr qazansınlar. Mən istədim ki, əlaqə nömrələrimizi xatırladım. 053 120 69 99, 055 202 12 41, 055 17 59 15. Hikmət müəllimə və Hafiz müəllimə dərin təşəkkürümüzü bildiririk. Və sonda mənim təbii ki, təşəkkürlərim var. Geyinmə görə Salyanda yerləşən, elə 5 mərtəbəli binanın 1-ci mərtəbəsində Xəlilzə Ulutürk küçəsində yerləşən Firuzə qadın geyimlərinə, aksesuarlarıma görə də ora təşəkkür edirəm. Rəhbərliyinə və Aybəniz xanıma minnətdaram və saçıma, vizajıma görə isə bugün Yeni Yasamalda yerləşən Banu Gözəllik salonunda Ülviyə xanıma dərin təşəkkürümü bildirirəm və bütün Bərdədə yaşayan qohumlarına elə buradan salamlarımı göndərirəm. Digər təşəkkürüm isə bax elə bizim üçün bu şəraiti yaradan Qızıl Qaya restoranının rəhbərliyinədir. Qızıl Qaya restoranda siz istədiyiniz 2 nəfərlik və demək olar ki, əlamətlər günlərinizi, ad günlərinizi, toylarınızı, nişanlarınızı, xınalarınızı keçirmək istəyirsinizsə elə hara gəlirsiniz? Bakı şəhərində yerləşən Qızıl Qaya restoranına. Və mən bütün ansambla öz dərin təşəkkürümü bildirirəm. Fotoqrafımız Vəliyə dərin təşəkkürümü bildirirəm və operatorumuz Feruzə dərin təşəkkürümü bildirirəm. Qonaqlarıma, Şadi xanıma, gözəllər gözəl Şadi xanıma, İlhama, Sərkər Şəmkirliyə, bizim əzizimiz, gözəllər gözəlimiz Dürdanə xanıma dərin təşəkkürümü bildirirəm və mən sonda istəyirəm ki, gəlsin Sərkər elə Şəmkirli. O gözəl ifalarından, möhtəşəm ifalarından birini bizim üçün etsin və bununla da biz nə deyək? Gecəniz xeyrə qalsın deyək.